maraqlı bir fakt var ortada. İstəyirəm elə tamaşaçılarım da diqqətini ona cəlb eləyim. Deməli deputat nə deyib? Deyib ki, 2022-ci il üçün sosial müdafiə və sosial təminat üzrə təsdiqlənmiş büdcə 3 milyard 642,6 milyon manat olub. Büdcəyə yenidən baxılma nəticəsində diqqət eləyir rəqəmə 860 milyon manat da artırılıb. Ki, ehtiyacı olan insanların sosial müdafiəsi daha yaxşı təşkil olunsun. Buna görə hökumətə təşəkkür etmək olar. Amma büdcə ilkin proqnozdan 178,2 milyon manat az, 3 milyard 464,4 milyon manat səviyyəsində icra olunub. Yəni, 860 milyon manatın isə bir qəpiyinə də toxunulmayıb. Diqqət edin. Deməli, dövlətdən büdcəyə ayrılıb ki, filan qədər vəsaitə xərcləyin. Onlar da o qədər işi düzüblər, qoşublar, çox maraqlıdır. Bu 860 milyon manatın qəpiyinə də toxunmayıblar. Çox maraqlıdır. Yəqin investisiya kimi yatırılacaq düşünülür. Ac insanlar bir təhər dözə bilər. Əsas investisiyadır. Yəni, Qudrət bəy də özü yəqin ki, bir alt isteyza ilə bunu bildirir. Bir tərəfdən büdcədən ayrılmış və istifadə olunmayan pullar, digər tərəfdən sosial problemlər ucbatından intihar edən, kömək istəyən müharibə veteranlarının, müharibədə əlil olmuş şəxslərin, şəhid ailələrinin, yoxsul insanların, digər kateqoriyadan olan əlillərin pensiyaları kəsilmiş, ünvanlı sosial yardımdan məhrum edilmiş insanların dövlət orqanları qarşısında ah nalələrini görürük. Görürsünüz, bir iş eləyin. Yəni, var mı? Ortada hər hansı bir əməli iş var mı? Sahil Babayev ilə bağlı mən diqqət eləyirəm. Məsələn, bizdə sosial şəbəkələrdə, YouTube kanallarıdır. Hər zaman diqqət eləyirik ki, məsələn, hansı kanalda hansı mövzu öndədir. Siz təsəvvür edin ki, Sosial Müdafiə Nazirliyi öndə gedir. Bir kəlmə Sahil Babayev adında sözü yazırsansa, minimum 35-40 min adam baxır ona. Nə üçün baxır? Burada onların da problemi var. Bunlar da istəyirlər ki, məsələn, öz problemlərinin həllində digər vətəndaşlara hansı addımlar atılıbdır, nə işlər görülübdür və bu illərlə davam eləyir Bakir bəy. Biz bunun bir addım atıldığını görürmü? Məsələn, deyəndə deyirik ki, prezidentin xəbəri yoxdur, məmurların xəbəri yoxdur, səlahiyyətlərin xəbəri yoxdur və Qudrət bəyin o danışıqlarından hiss olunur ki, hamında hər şeydən xəbəri var. O zaman bu 860 milyon manat az vəsait deyil. Əlbəttə. O zaman o niyə saxlanılır? Nə üçün bugünləri uşaq pulu verilmir? Nə üçün bu bugünləri Qudrət bəyin dediyi kimi bütün o problemlər həll olunmur? Nə üçün? Bilirsiniz, problemi həll etmək üçün mən bunu dəfələrlə demişəm efirlərdən, bu gün də deyirəm. Öncə o problemi olan xalqı sevmək lazım. Bütün məsələlərin kökündə həmin o təmənnası sevgi durur. Lakin dediyiniz kimi Sahil Babayev ilə bağlı məsələlərə gəldiniz. Sahil Babayev belə deyək də vinçiklərdən biridir. O zənciri birləşdirən halqalardan biridir. Sahil Babayev olmasın, X Babayev olsun, Y Babayev olsun və s. və laxır olsun. Bundan əvvəl Səlim Müslümov idi. Səlim Müslümovun mənimsənilməsi ilə bağlı mətbuat hətta rəqəmi 2 milyarda qədər qaldırmışdı ki, 2 milyard vəsait mənimsəyib və s. və laxır məsələlərdir. Sonra müəyyən deməli, vəsaitlə rəqəmlər, deməli, ayrı-ayrı rəqəmlər səsləndirildi. Səlim Müslümov müalicə adı ilə bir müddət azadlığa buraxıldı, yenə də həbs olundu, məhkəməsi getdi, sonra məhkəmə yenə dayandı, müəyyən demək, qaranlıq məqamlar ortaya çıxdı və Sahil Babayev təyin olundu. Sahil Babayev bugün dediyiniz kimi ən çox tənqid olunan, ən çox haqqında demək mənfi fikirlər söylənilən dövlət məmurlarındandır. Nədən bu belədir? Çünki bu sahə bilavasitə sosial ehtiyacı olan ki, həmin o sosial ehtiyac olan əhali ölkənin təxminən belə deyək də, böyük bir əksəriyyətini, o tarixçilərin dediyi kimi
25% orta təbəqə belə bir şey yoxdur. O 25% da gələndə həmin o yerdə qalan 10% ki ehtiyacı olmayan çıxanlar üstə gələndə. Bakir bəy, bu onlara gedirlər, restoranlara gedirlər, oradakı insanları hesablayırlar. Mən yenə də deyirəm, ola bilər hər bir normal ailə, orta səviyyəli ailə bir ad gününü hər hansı bir yerdə qeyd etsin. Bu bir dəfə olur da, deyilmi? Gündəlik orada tələbatını ödəmir ki, ən azından həmin adamları orta səviyyəli deyib, onların da üzərinə çökmək lazım deyil. Yəni, ən çox da, ən böyük faizdə yoxsulluq dərəcəsidir. Onu biz nə qədər inkar eləsək də, göz görəsi gözümüzün qarşısındadır. Məlahat xanım, bir neçə min, məsəl üçün, bəzi zamanı bir neçə yüz deyirlər, amma bir neçə min insandır ki, müəyyən bir məmur kontingenti var ki, məsələn, tutaq ki, onlar Avropanın ən bahalı o brend deməli malların deyil, belə deyək də, onlardan aşağı təbəqədir ki, onların ailə üzvləridir, yaxınlardır, övladlardır, qohumlardır və sərvəlaxılardır. Onlar həmin o dediyiniz mollarda, restoranlarda, demək ki, kafe barlarda istirahət edirlər, yiyib içirlər və müxtəlif məbləqdə hər gün vəsait xərcləyirlər. Bugün həmin o bir neçə min olan ki, deməli, kateqoriyadan olan insanlar var ki, o göstərici deyil. Siz verilişin əvvəlində qeyd etdiniz ki, həm də yəqin ki, belə düşünürlər ki, xaricdə istehsal olunmuş maşınların çoxluğu və s. və laxır məsələlər. Əgər Azərbaycan maşın istehsal etmirsə, Azərbaycan sərhədlərindən kənarda istehsal olunan bütün maşınlar xarici maşın hesab olunur. Dəxli yoxdur, Rusiya olsun, İran olsun, Yaponiya olsun, Amerika və yaxud digərlər olsun məsələlərdir. Siz fikir verirsiniz mi, ölkəyə gələn, demək, avtomobillərin böyük əksəriyyəti taksi xidmətinə yönəlib. Bugün insanlar özlərinin, məsəl üçün, bu yaxınlarda... Hətta ali savadlı insanlar var ki, çünki iki ali təhsili yoxdur, var. Nə etsin? Ali savad diplom, ali savad diplom insanın maddi təminatını həyata keçirmirsə, o məsələlərdə insana kömək etmirsə, məcburdur ki, o küsədə süpürgəçi də işləyəcək, taksi də sürəcək və s. və laxır məsələlərdə, fəhlə də işləyəcək və s. məsələlərdən. Deməli, mən bu yaxınlarda elə efirlərin birində baxdım, taksi xidməti ilə bağlı. Sual verilir ki, gün ərzində nə qədər işləyirsiniz? Deyir, 18 saat. Nəzər alın ki, bu insan üçün çox böyük bir rəqəmdir. İnsanın həyatının təhlükəsi ilə bağlı, onun istirahətinin olmaması, normal qidalanmaması və s. və laxır məsələlərlə bağlı. Bütün gündə, məsəl üçün, mən sizin efirə gələndə çox dəhşətli dərəcədə, demək, tıxac var idi. Avtomobillər 10 dəqiqələrlə yollarda qalırdı, bəlkə də saatlarla yollarda qalırdı. Yəni, o tıxaclardan qurtulmağın özü böyük bir işgəncədən xilas olmaq kimi idi məsələlərdə. Bu, o göstərici olmamalıdır. Əslində, şəhər təsərrüfatının, belə deyək də, nəqliyyatının daha doğrusu normal idarə olunmamasının səbəblərindən biridir o məsələ. İkinci bir tərəfdə, o bolluq xoşbəxtlik əlaməti deyil. Məsəl üçün, bu yaxınlarda mən Türkiyənin deməli, kanallarından birində bir sənətli filmə baxırdım. Çox maraqlı orada bir sujet var idi. Aparıcı yaxınlaşır şəhər sakinlərindən birinə, deyir ki, bəs yerdə bu qədər pul var Türklükdə, doğrudan göstərilir də. Amma siz deyirsiniz ki, Venezuelada hər kəs acdır, imkansızdır və s. və laxır. Bilirsiniz ki, Venezuelada neft ölkəsidir ki, Azərbaycandan da daha artıq ölkə, demək ki, istehsal etmək qüdrətinə və qabiliyyətinə malik ölkədir. Şəhər sakini gülür aparıcının verdiyi suala ki, bax, sizin gördüyünüz bu qədər yerə tökülən pul var ha. Kifayət qədər deməli, çoxlu sayıdə küçədə pul var idi. Deyir ki, bəlidir, bu pulun hamısını yıxsan bir çörək etməz. Yəni, o qədər inflyasiya pulun maya dəyərini öldürüb ki, o küçəyə tökülən pul ki, o qədər məbləq bir çörək etmir. Bugün Azərbaycan küçələrində şütüyən o avtomobillər xoşbəxtliyin göstəricisi deyil. Bəlkə də mən deyərdim ki, bədbəxt ailələr var ki, o bədbəxt ailələrin, o ehtiyaclı ailələrin göz tikdiyi şəxslərin sürdüyü kreditlə, gündəlik deməli ödəməsinin olması ilə bağlı, müxtəlif və s. və laxır kifayət qədər böyük ehtiyaclar olan taksi xidməti göstərən şəxslərdir ki,
həmin deməli şəxslər bir deyil, 10 deyil, 100 minlərlədir. Bakir Bey, yeri gəlmiş.